Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İyun ayının 26-sı sizlər Ordubad rayonunun Tevi kəndi ərazisindən, qədim Sürzü kəndindən salamlayıram. Dünən yox, sırağa gün Samitdindən gəldik, biçdik yerimizi. Bir gün aradan sonra bugün gəldik bağlamağa. Yaxşıdır ki, biz sən günü otun bir qismini toplamışdıq. Bağlamaq o qədər də çətin olmadı. Bugün həm də bizlər üçün əlamətlər gündür, Azərbaycan Respublikası Silahlı Qüvvələr günü. 1918-ci ilin iyun ayının 26-sında yaranıb. Biz də Azərbaycan Xalq Cümhuriyyətinin varisləri kimi bu günü 26 iyunda qeyd edirik. Azərbaycan Silahlı Qüvvələrinə daxildir. Quru qoşunları, hərbi dəniz, hərbi hava qüvvələri. Milli Qvardiya, Sərhəd Qoşunları, Sülh Məramlı Qoşunlar, Daxili Qoşunlar, hər kəsi bugün münasibəti ilə ürəkdən təbrik edirəm. Dərizləri bağlamaq üçün otda birinci nəmlik lazımdır. Nəm olmasa bağlamaq çox çətindir. Simlərin arasına yığırıq bafaları. Əslində birinci bafa olur, sonra xorum, xorumları dərz edirik. 3 xorum, 4 xorum, baxır xorumun böyüklüyünə, qoyuruq məftilin arasına. Diz vurub, sıxıb, siminən bağlayırıq. Ot quru olanda diz vurduqca ot geri qayıdır. Porjon kimi, ancaq nəm olanda rahatdır. Necə diz vurub qatdırsan, elə də sözə baxır. Simin arasında bükülüb dərs alınır. Dərizlərimiz heç də presdən geri qalmır. Hələ elə dərizlər var. Pres yarım. Presləri də son zamanlar balacalaşdırıb var. Həm də keç preslənən ot da yaxşı kipləşmir. 5-6 kilo, 10 kilo ancaq olur. Bağladığım bu dərizlər biraz da nəmliyin hesabına 25-30 dəriz olar. Çox da qurumuyub, ot da hələ məkamıldır, yəni yetişməyib, bir həftə tez bişmişik. Çox yubananda şeyh də olmur, baxırsan düzə ot görsənmir, həvəs qaçır, köy olanda yaxşıdır. Otları toplayıb bir yerə bərdək vuracaq, bərdəklər də dərizlərin qarşı-qarşıya qoyulub. Toplandığı balaca tayadır. Başda da bir dəriz olur ki, yağış yağanda bərdəyin içinə getməsin. Bərdəklər yığışıb taya olur. 70 dərizlik, 80 dərizlik bir taya, bir yük avtomobili yük olur. Özəllis maşını aparırıq əsasən. Başqa texnikada işləməz buralara. Zəmimiz o qədər də düzəngah deyil, çol-kos azdır, ancaq əyri-üyrüdür. Savxoz dövründə texnika gəlib kolxoz yerlərin planirovq eləyərdi, düzəldərdi, buranı düzətmək əvəzinə daha da bərbad eləyib. Vaxtı-vaxtında gəlib suvarsaq, ot bəlkə də 1-2 artar. Keçən videolarımda çəkmişdim, üstdən ax keçir. Sürzü çayının, Sürzü kəndinin öz müstəqil arxı var. Hələ ki, axdan suyu kəsməyiblər, su qıta çıxanda suyu kəsib baş arxa buraxırlar. Bu arxın altında o qədər də zəmlər yoxdur. Qonşumuz babayı maizdir suvaran. Bir də o tərəfdə o biri maiz, iki maizlər. Bir də biz yer qonşusuyuq. Bura bizim sulu sahəmizdir. Necə ki, sulu sahəsindəyik, elə də quru sahəsində də qonşuyuq. Torpaqlar verəndə, veriləndə arzılığına verilib. Qarşı yamaçların hamısı da paylanmış torpaqlardır. Lap zirvədə o yamaçlarda da ot bitirdilər. İndi o qədər də yal yamacı bişməyə
təşəbbüs göstərmirlər. Əsasən düz yerləri biçib qatırlar. Sonra da düşüb aran kətlərinə otaq darırlar. Təkcə oraqla bu yamaçların hamısı biçilərdi. Düz təpədəki qələmələrin yanına qədər rəhmətli Hüseyn əmi Cəmaləddin Həkim bu yamaçdan qış otlarını təmin edirdilər. Kimin ki ot olmazdı, gəlib bu günəylərdə peşar eləyərdi. Gündə 5 dəriz, 6 dəriz. Ancaq hərənin öz yeri var, nə vaxt istəsə gəlib biçir. Qalxozdan, safozdan hasılacağı da yoxdur. Yerimizə gəlmək üçün də bu azlardan istifadə edirik. Başqa maşın da gələ bilmir. Yol kənarları çol-çostu, maşını cızır. Yoxsa niyə ailə də gəlmək olar. Ancaq o ağızları gözdən çıxartmışıq. Həm də materialları da möhkəmdir. Hoş gördük sənə Rıza. Yoruldun. Lap tez gəlmişsən sən. Qaranlıqlı burada aydın. Biz tez gələ bilmirik. Maşının faralarının işığı etib onu tapa bilmirəm. Əvvəllər elə gələrdik ki, qaranlıqlı çatardıq bura. İstəyərdik ki, dəriz bağlayaq, məfsilləri yerdə görməzdik. Ona görə də çox adam məfsillərin ucuzların kraskalayardılar ki, Alatoranda da görsəniz. Rıza deyirəm, hələ dərizləri toplamayın bir yerə. Nəmdilər. Çox ağırdılar. Bunları yabayla maşına qaldırmaq çox çətin olar. O qədər də böyük bağlamamış ha. Qonşumuz Mayıs 2 boyda bağlayır. Kimdə gəlir maşına qaldırmağa qaldıra bilmir, sonra əziyyət çəkib özü gəlir. Balaca bağlamaq lazımdır. Onsuz da maşına dəriz sayı vurmur sanki. Nə tutdu odur. 80 vurma, 100 vur. Hızlıca bir dənə çay içək, tərpəşək. Baxma ki, ocağımız yanmadı, tüstümüz çıxmadı. Termosda çay gətirmişik. Biz əvvəlki biçincilərdən deyilik. Əvvəl gəlib birinci ocaq yerini cəllərdilər. Sonra harada düşəcəklər, oranın otun biçərdilər. Mən də uşaq idim, mənə tapşırırdılar çaydanı qaynatmağa. Qayıdıb gəlirdilər ki, hələ ocağı qızışdırmamış. Bir-iki paşqa kibrit ilə bir ocağı ancaq yandırırdım. Səhər-səhər gəlirdi, ot yaş olurdu, odun nəm olurdu, yanmırdı. Ancaq elə o putlu tölçülər var ki, tölə gedəndə özləri ilə putulkada neft aparırlar, rezin parçası aparırlar. Düşərcəyimiz həmişə olduğu kimi armud ağacının dibidir. 98-ci ildə bu yeri bizə verəndə armud balacaydı. Gövdəsində də yara var, hansısa uşaq balta ilə kəsmək istəmişdi. Termoslarımız var. Orağı bəryazı döyüb diləmək üçün çəkizimiz karonka deyilən bir alətdir. Ondan dağları deşirlər perforatorla onun vurduğudur. Hələ sırağacın biçdiyimiz otlardan biraz da yerdə qalıb. Fuat toplayıb. 4-5 dərizlik yer qalıb. Qaldı sabaha. Bu yamaçları da maşın biçə bilmədi. Həm daşdı, həm də yamaç. Düz olsa bir sanada 50-60 dəriz biçə bilir. Ot da xeyli fərq eləyib. Yamaçda artıq savdarlar ağarıb. Qarşı yamaçları biçə-biçə, dağların qoyununa qədər hamısını təmizləyirdilər.
Ondan bak dediğim gibi o kadar fikir veren yok. Bence de təsarifat o kadar da sərfəli deyil. Ot bitib malevan saxlamaq əvəzinə başqa işlərdən pul kazanmaq istəyirlər. Sağ olun, hörmətli izləyicilər. Bugünkü görüntülərimiz de bu kadar. Sabah yine gələcək. İmkan olsa sizler için video görüntülər alacağım.